Bu il əmək qanunvericiliyi tələblərinin 2128 halda pozulması faktı aşkarlanıb. Pozulma halları daha çox toptan və pərakəndə ticarət, avtomobil təmiri, tikinti və yaşayışın təşkili, ictimai iaşə sahələrində aşkar edilib. Bu ilin 9 ayında işə götürənlər tərəfindən 2128 halda əmək qanunvericiliyi tələblərinin pozulması faktı aşkar edilib. Dövlət Əmək Müfəttişliyi Xidməti aşkarlanan hüquq pozuntularının aradan qaldırılması üçün qanunvericiliyə uyğun tədbirlər görüb. Aşkarlanan faktlar əsasən əmək müqaviləsi olmadan işə cəlb edilmə, işçilərin əmək haqqının və həmçinin son haqq hesabının ödənilməməsi və yaxud gecikdirilməsi, bununla yanaşı işçilərin icbari sığorta olunmaması, həmçinin iş yerlərində əməyin mühafizəsi qaydalarının pozulması və digər hallarla bağlı olub. Vətəndaş müraciətlərinin araşdırılması zamanı müəyyən edilib ki, işə götürənlər tərəfindən 155.297 manat məbləğində sosial xarakterli ödənişlərin işçilərə ödənilməsi də gecikdirilir. Müəyyən edilən bu gecikdirilmiş ödəmələrin işə götürənlər tərəfindən işçilərə ödənilməsi təmin olunub və onu da bildirim ki, həmin bu 155.000 manatdan çox olan gecikdirilmiş ödəmənin 132.000 manatı əmək haqlarından ibarətdir. Digər hissə isə zərərə görə ödənişlərdir, digər maliyyət və kompensasiyalardır. Dövlət Əmək Müfəttişliyi Xidməti tərəfindən həmçinin vətəndaşların müraciəti zamanı aşkar olunan faktlardan biri də odur ki, ötən ilin 9 ay ərzində 49 nəfər işçi əmək qanunvericinin tələbləri pozulmaqla işindən azad olunub və görülən tədbirlər nəticəsində həmin işçilərin yenidən işə bərpası təmin olunub. Qeyd edilib ki, əmək hüquqları pozulan şəxslər Dövlət Əmək Müfəttişliyi Xidmətinə və DOST mərkəzlərinə müraciət edə bilənlər. Şəbnəm Qurbansoy, Üzeyir Ağayev, Xəzər Xəbər.